Dostlar, yəqin ki bu AMG çeşka yadınızdadır, yayda bunu çəkmişdi, hələ də alan yoxdur. Necə burada yaşayan Azərbaycanlılardan kimsə bunu almayıb? Çeşka sevgisində olanlar, çeşka eşqiylə yanıb tutuşanlar, necə bu AMG 4.3.99'un bu qəşəng çeşkasını almayıblar? Bax, almasaz mən alacağım, ama məndən sizə xəbərdarlıq. Yəni bu cıra maşını burada çürdürsüz, dayı mənim sizə sözüm yoxdur. 2019'da Almanya'dan deysən çıxıb. Burada Alman transit nömrəsidir. Sürülüb çıxıb gəlib bura. O gələn, bu gələn yatır burada. Arada yerini dəyişirlər. Sağa, sola. Məncə sərhədlər açıq olub, bizdə Euro 4 tələbi olmasaydı, yəni ilk köhnə maşınların bunu Azərbaycana çoxdan keçirmişlər. Bir də bizim bəzi izləyicilərimiz var ki, hələ də bilmirlər ki, Euro 4 deyən bir tələb olduğunu, yəni bəzən məndən istəyirlər, çeşka, dört göz deyirəm. Çox dəyərli izləyicimiz, hələ ki Azərbaycanda yəni bu mümkün deyil, keçirmək olmur. Bəli dostlar, bura Avto Papa, Rustavi maşın bazarıdır, çəkiliş komandamız buradadır, bazardadır, çəkilişlərimiz davam edir. Siz isə istəklərinizi yazın bizdən, hansı maşınlar istəyirsiniz, şərhləri yazın, hər birinizin şərhlərini oxuyacaq və istəyinizə uyğun olaraq avtomobilləri çəkəcək. Bəlkə də bu çeşkanı deyirsən özüm alacağım, axırda mənə belə gəlir.